Thank you.
Bir ay bundan önce bu dalda medyacının daha bir şairini Hacı Ülker'e soğuk hamsesine geçmiştir. Bugün ise Ülker sınıf yoldaşı devleti tebrike gelir. Onlar thank you.
Sanatçı Rayonu 15 sayılı Uşak Müziği Mehteri'nin 6. sınıf şagirdi Sayava Sergen. Müşahit edin, Üzeyir Hacı Beyvan'la Azerbaycan Dövlet Sinfoni Orkestrası. Orkestrin belli rehberi ve başkanı olur. Respublikamızın halk artisti, dövlet mükafatlarının laureatı Profesör Rauf Abdullayev. Dirijör, Dr. Azar. Thank you.
Lütfen fahiş eden bir dakika. Mikrofon işlemiyor. Hürmetli hanımlar ve cenablar, es müzik sever dostlar. Bu yıl hakikaten de böyle bir bayramdır, müzik bayramıdır. Bu müzik bayramında bize güzel bağımız, bizim mektebin daha bir istedalı şahidi bu günleri seriye 6. sınıfta təhsil alır. Bu büyük bir konserti bize bahşiş edildi. Ben ona göre onu mektep adından, kollektiv adından, sənimlerden təbrik edirəm, öpürəm onu. Ona yeni yeni nailiyyətlər, yeni yeni uğurlar. Bundan sonra onun ifasılı sənəti Respublikamızdan kənardır. Dünya səhnələrində səslənsin və bizim xalqımız, millətimiz, dövlətimiz belə işlərdən uşaqlarla fərq edəsin. Mən sizin hamınızı dərin minnətdarlığımı bildirirəm ki, bu günləri bu konsertimizə bizim təşrif buyurmuşsunuz, gəlmişsiniz. Sağ olunuz, var olunuz. Mən burada Alman səfirliyinin nümayəndələrini görürəm, onlara öz minnətdarlığımı bildirirəm. Onlar ikinci dəfə bizim konsertimizə gəlirlər. Dərin minnətdarlığımı bildirirəm, çox sağ olunuz. Mədəniyyət Nazirliyinin burada nümayəndələri var, mənim həmkar dostlarım var, müəllimlərim var, valideynlərimiz var burada. Hamımızı dərin minnətdarlığımızı bildiririk. Mən istəyirəm, bu qızı bu zirvəyə çatdıran onun ixtisas müəlliməsi Tanrıla xanımdır, mənə dəvət edeyim. Əlbəttə sizin alqışlarınızla.